Erməni Telegram kanalları Qarabağda yaranan ərzaq növbələri haqda paylaşım edib. Global Info az xəbər verir ki, paylaşımda güya Qarabağda insanların çörək almaq üçün növbəyə dayanması və huşlarını itirərək yıxılması əks olunub. Fakt yoxla lab araşdırma apararaq fotonun orijinal olub-olmadığını yoxlayıb. Məlum olub ki, foto 2014-cü ildə Reuters müxbiri tərəfindən çəkilib. Növbə isə Çinin Zhengzhou şəhərində tələbələr üçün təşkil olunan əmək yarmarkasında yaranıb. Söz gedən yarmarkaya 50 minə yaxın tələbə qatılıb. Qeyd edək ki, bu fakt belə Qarabağdakı ermənilərin güya blokadaya alınması və səfalət içində yaşaması haqda iddiaların tam əsaslı olduğunu göstərir.